Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaradılması müstəqil Azərbaycanın dövlət quruculuğunun mühüm nailiyyətlərindən biridir. Tarixə nəzər salsaq görərik ki, Milli Ordumuzun yaradılması hələ Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyət dövrünə təsadüf edir. 1918-ci il 26 iyun tarixli fərmanla Azərbaycan Milli Ordusunun yaradılmasına başlanıldı. Avqustun 1-də Azərbaycan Xalq Cümhuriyyətinin Hərbi Nazirliyi təsis edildi. Qısa müddətdə Milli Ordu Osmanlı Dövlətinin Qafqaz İslam Ordusu ilə birlikdə Bakını və ətraf qəzaları erməni-bolşevik işğaldan xilas etdi. Azərbaycan Xalq Cəbhəsi süqut etdikdən sonra bolşevik hökuməti Milli Ordunu ləğv etdi. Əsası Azərbaycan Xalq Cümhuriyyəti dövründə qoyulmuş Azərbaycan ordusunun ənənələri müasir dövrdə də qorunub saxlanılır və inkişaf etdirilir. Bu işdə ümumili liderimiz Heydər Əliyevin ciddi səyləri olmuşdur. Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra 1971-ci il iyunun 20-sində Cəmşid Naxçıvanski adına ixtisaslaşdırılmış hərbi məktəb təşkil etdi. 1991-ci il sentyabrın 5-də Müdafiə Nazirliyinin yaradılması barədə qərarın qəbul edilməsinə baxmayaraq, o dövrün Respublika rəhbərliyi bu qərarın həyata keçirilməsinə heç bir səy göstərmirdi. Ordu quruculuğuna yalnız 1993-cü ildən başlamaq mümkün oldu. Ulu Öndərin 1998-ci il mayın 22-sində imzaladığı fərmanla 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti dövründə General Səməd bəy Mehmandarovun rəhbərliyi ilə ilk əlahiddə Azərbaycan Korpusunun yaradıldığı gün 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günü elan edildi. Ümumilli lider Heydər Əliyev bu fərmanı ilə tarixi həqiqətin və milli ordu quruculuğunda varislik ənənələrinin bərpası istiqamətində çox gərəkli bir addım atdı. Ümumilli lider Heydər Əliyevin ordu quruculuğu, eləcə də milli təhlükəsizlik siyasəti ilə bağlı başladığı işlər onun siyasi kursunun layiqli davamçısı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkəmizin son illərdə dinamik inkişafı silahlı qüvvələrinə diqqət və qayğı nəticəsində maddi-texniki bazası əhəmiyyətli dərəcədə möhkəmləndirilmiş, hərbiçilərin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılmışdır. Nəhayət Azərbaycan ordusu sentyabrın 27-sində Qarabağda başladığı uğurlu əks hücum əməliyyatı nəticəsində işğal altında olan torpaqlarımızı azad etdi. Ali Baş Komandan Prezident İlham Əliyevin strateji rəhbərliyi ilə Azərbaycan ordusu vaxtı ilə nağıl kimi görünən həqiqətləri günbəgün bərqərar edir, işğal olunmuş ərazilərdən didərgin düşmüş əhalinin uzun illərin həsrətinə son qoyulur. Bu gündə Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf, təkmilləşmə dövrünü yaşayır. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var.